Studiyamızın qonağı var. Çox ciddi bir məlumat verəcək qardaşımız. Bu qardaşımızın verdiyi məlumat nədən ibarət olacaq? İndi görəsiniz. 6 dəfə prokurorun, məhkəmənin qərarını məhkəmə rədd eləyir. Göndərir cinayətin qaldırılması üçün. Prokuror yenidən məhkəmənin deməli qərarına rəğmən həmin cinayət işini qaldırmır və yaxud da qaldırır, sonradan yazır ki, burada cinayət təməli olmadığına görə bu iş ləğv olunsun. Vətəndaş yerindən gedir, müraciət edir məhkəməyə. Məhkəmə ikinci dəfə çıxardı. Gedir də üçüncü dəfə, gedir dördüncü dəfə, gedir beşinci, gedir altıncı dəfə. Bir də sabah yenə məhkəmədir. Yedinci dəfə, eləmi? Bəli. Yedinci dəfə. İndi buyurun özünüzü təqdim edin, başlayaq əsas məsələyə. Necə olub ki, sizin başınıza bu oyunlar gəlibdir? Buradan başdan başlayaq. Mən Cabbaro Nizaməddin Nizamoğlu 12-ci ay 2022-ci il tarixdə Nizami rayonunda olarkən mənim mobil nömrəmə zəng gəlir. Özünü telefon şirkətinin işçisi kimi təqdim edən şəxs mənim bilir ki... Bir dəqiq Nizaməddin bəy, bu məsələdə mən istəyirəm, hər kəsi ayıq, sayıq olmağa çağıram. Fikir verin ha, tələsmə, xaric edin, tələsə demə. Bəli. Gördünüz nə deyir? Mənim nömrəmə zəng gəlir. İstədiyim yerdə telefonuma zəng gəlir. Bəsələm, buradan da başlayır da. Zəng gəlirlər ki, bizim şirkət yeni asılıb, kampaniya kesirilir. Bəs sizin nömrəniz uduşa düşüb, Honor və ya Redmi mobil telefonu udmusunuz. Və biz sizinlə görüşürüz. Mobil telefonu udmusunuz? Bəli, mobil telefonu udmusunuz. Bu şirkətin adı var mı orada? RR Telekom. RR? Telekom. RR Telekom. Bəli. Mən bunlardan soruşuram, sizin ofisiniz harada yerləşir, necədir, nədir? Bunlar bildirirlər ki, Nizami rayonunda Neftçilər metrosunun yanında McDonald'sın yaxınlığında yerləşir. Deyir ki, az sonra sizinlə xanım əlaqə saxlayacaq, görüşün, telefonu qəbul eləyin. Deyirəm, oldu. Mən bundan sonra zəng gözləyirəm. Mənə xanım zəng eləyir, bildirir ki, biz Xəzər rayon ərazisindəyik, hal-hazırda üzü şəhər istiqamətində gedəcəyik. Sizə hara uyğundursa görüşək, telefonu verək. Deyirəm ki, bəs siz hara deyirsinizsə, mən gəlim. Məsələn, niyə udursan? Deyir, kampaniya keçirilirdi. Sizin telefonunuz nömrəniz tutur. Bəli, nömrəm güya, kampaniyaya uduşa düşür. Belə şeylə çox zəhk gəlir ki, sizin dəxaniyəm analiz verin. Nə bilim, belə şeylər çox olur. Bəli, həmin telefon danışıqların qeydi də var məndə hal-hazırda. Gördüm, hamısını baxdım, qeyd edib, Samsun görürsün. Bəli, mən əyləşirəm maşınıma, gedirəm Xəzər rayon Mərdikan körpüsünün düşəcəyində Bankopakon qarşısına zəng edirəm. Niyə ora? Xanım deyir ki, orada gözləyirik. Artıq başqa əraziyə gedəcək deyənə. Sən gelin xanımdır da? Kişi. Kişi zəng gəlir, yoxsa xanım? Kişi. Sonra əməkdaş kimi xanım zəng vurur mənə. Birinci kişi zəng gəlir ki, kampaniyaya düşübsüz. Bəli. Sonra yönləndirirlər ki, qadına xanım gəlir. Telefonu təqdim eləyəcək mənə. O səs yazılarda hamısı var. Hamısı var. Xanımın da var, kişinin də var. Mən çox ciddi bir məsələ deyib. Mən xahiş edirəm bu məsələyə diqqət eləyə hər kəs. Aldatma yolu ilə mənə çağırırlar Mərdəkan qəsəbəsində. Mən gedirəm, zəng edirəm ki, bəs burada sizin dediyiniz kimi reklamlı Ford maşını yoxdur da, hər hansı bir şirkətə məxsus. Xanım məndən soruşur, sizdə nə maşındır? Mən də bildirirəm ki, filan avtomobil, filan nömrə. Artıq görürəm Nizamiddin yoxsa Nizaməddin? Nizaməddin. Nizaməddin Cabbarov. Mən gedirəm ora, mən avtomobili deyirəm. Bundan sonra Şıxfordan dönəndə görürəm AP seriyalı Chevrolet. Mərdəkan köprüsünü keçəndən sonra işi orada saxladı, eləmi? Bəli. Gördüm AP ofisə yerin ofisə dəvət eləmədə sizi kütüyə dəvət elədilər. Dedi artıq Bakı kəndlərini gəzirik kampaniya ilə bağlı. Gəldik. Bəli, əraziyə gedəcəyik. Nəyəsə ki, mən gəldim ora, gördüm yoxdur. Zəng edirəm xanıma, xanım məndən maşınımın markasını və nömrəsini soruşdu, mən dedim. Gördüm gecikir, döndüm Şıxfordan geri qayıdım, gördüm AP seriyalı Chevrolet Jeep. Mən maşınımın qarşısını kəsdi iki nəfər içərisində. Maşından elə düşmədən birinci vəsiqəni çıxartdılar ki, polis. Mən də dedim, buyurun. Düşən kimi qandalladılar mənə. Qandalladılar, biri öz maşınında, mənə də Chevrolet-i apardılar Xəzər rayonun Buzovna qəsəbəsində yerləşən 2-ci polis şöbəsinə. Apardılar, orada maşınma, yol boyu mənə dedi ki, sən narkotik istifadə edirsən. Mən bildirdim ki... Bəs maşının necə oldu sən? Bir polisin də biri mənim maşınımı sürdü. Qanlı bir özdə. Bəli, ard-ardaya getdik. Bildirdi ki, yol boyu ki, bəs narkotik istifadə edirsən, gedək orada mən sənə deyəcəm. Dedim, mən heç bir narkotik istifadə etmirəm, hara istəyirsiniz, necə istəyirsiniz, gedəyin. Apardılar 2-ci bölmənin həyətində maşınıma baxış keçirdilər, maşında olan sumkama baxış keçirdilər, ətraflı yoxlanış oldu 3 nəfər tərəfindən. Mən də qandallı saxlanılmışam, heç də aşkar edilmədi. Qaldırdılar məni 2-ci mərtəbədə inzibati otağa. Həmin şəxslərdən biri adı İbrahim Xəlil Rafiq Tofiqoğlu özünü təqdim edərək bildirdi ki, bölmənin baş əməliyyat müvəkkilidir və yanında olan serjant
serjant Nəzərli Mehman Füzulioğlu, digər üçüncü adamın adı soyadını bilmirəm. Bunlar bildirdilər ki, narkotik istifadə edirəm mən. Mən dedim ki, istifadə etmirəm. Çox-çox üzr istəyirəm ifadəmə görə. Ortaya limonad butulkası kola qoyaraq mənə təhdid etdilər ki, bəs sən bizim dediyimiz kimi əməliyyat çəkilişində niyə bizim... Niyə məhz siz? Maraqlısı da oldu ki, heç bir səbəb göstərilmir mənə. Niyə siz? Göstərilmirdi. Deməli, bula kola butulkasına qoydular, seyfdən Rafiq bir büküm narkotik vasitə saxdı. Adları nəhəl əməkdaşlarının? İbrahim Xəlil Rafiq Tofiqoğlu və Nəzərli Mehman Füzulioğlu. Bunlar zabit idilər, yoxsa serjant idilər? Rafiq zabitdi, Mehman serjantdı. Bunlar bu cür adamlar, mən də bilmirəm, mən də siz nəvəzdə bu məhkəmə bu iş aparacaqdır, amma əgər bu şeyləri elə, bunlar bu polisin üzv qaralarıdır. Bəli, tamamilə doğrudur. Bu adamlar polisin apardığı işə çox ciddi şəkildə çölgələr gətirirlər. Ona görə də el arasında bəyənilmir. Polis deyəndə amma üz gözün turşudur. Bəli. Niyə bu cür adamların, bu şantajistlərin bəli, tamamilə doğrudur. Qeyri-qanuni əməllərinə görə. Tamamilə doğrudur. Bundan sonra bir büküm heroin çıxardaraq, siqaret qarabqası kent qutusuna qoyaraq mənim atlaz etmə. Miqdarını bilmirəm, harca bir büküm idi, belə kiçik belə bir büküm. Belə barmaq ucu. Harca barmaq ucu boyda. Noxud boyda mı, məsələn fındıq boyda mı? Noxud boyda. Noxud boyda. Bəli, arxa cibmə yerləşdirdilər. Başladılar əməliyyat çəkilişi etməyə. Mən də məcbur qalıb bu təhdidin qarşısında. Dedilər ki, əgər... Ya bu tutuqanı seçməlisən, ya da bu noxud boyda olan şey. Bəli, mən də baxdım ki, şəxsiyyətimi alçatmaqdansa, sındırmaqdansa, narkotiki seçərəm. Məcbur qalıb bunlarla razılaşdım. Siz çəkənsiniz, içənsiniz, yəni təmiz söhbət. Ümumiyyətlə tərtəmizəm. Nə içki, nə narkotik, nə siqaret. Siqaret də çəkməyəm ümumiyyətlə. Bunlarla razılaşdım, əməliyyat çəkilişi olundu. Mən Xəzər rayonunda saxlanılmışam, şübhəli şəxs kimi üzərimdən narkotik çıxıb. Bula çəkilişdən sonra Rafiq qayıtdı mənə, dedi ki, həmin zabit. Nə idi vəzif şey? Baş əməliyyat müvəkkili, baş leytinant. Mənə bildirdi ki, sənə hörmətim ola, mənim anam da maştağaldı, sən də maştağalısan. Səni istintaqa vermirik. Aha. Sənə narkotik... Sən nə qədər hörmət eləyib? Böyük bir hörmət eləyib. Narkotik vasitə ilə cinayət işi atmamaq üçün, 1500 manat bizə pul verirsən, biz səni sərbəst bıraxırıq. 1500 manat? 1500 manat müqabilində. Mən də bildirdim ki, mənim o qədər pulum yoxdur. Evlə əlaqə saxlayın, nə qədər mümkün olarsa danışaram. Telefonumu verdilər. Bəs o qadın kim idi? Qadını görmədin? Heç kim yoxdur şikayətçi. Şikayətçi heç kim yoxdur ortada. Ad hallandırırlar, heç kim yoxdur ortada. Nə isə ki, mən evlə danışdım, əmioğlu ilə danışdım. 700 manat həmin günü evimizdə atam-anam gətirdi polis bölməsində. Artıq Rafiq bu işi mehmana həvalə etmiş, Rafiq özü ad günə getmişdi. 700 manat pulu əlbəli veririk mehmana. Mehman oradan məni gecə sərbəst buraxır. Qalığın da icazə razılaşma belə olur ki, 2 gün ərzində ödəyəcəm. 800 manatı da ödəməlisiniz 2 gün ərzində. Bəli, 2 gün ərzində vaxt alıram bundan. Ayın 11-i Əmioğlu gildə Bilgə qəsəbəsində olarkən Rafiqlə telefon danışığı edirəm. Həmin səs yazıları da var. Baxdım, səndə bir xeylə səs yazıları var. Hamısını özü də açıq-açıq danışırsınız. Yəni, gizlim də yoxdur. Belə bazarlıq gedir eləmək. Bəli, əməlli başdı. Rafiqə taksi xidməti vasitəsilə, taksi sürücüsünün 200 manata pul göndərirəm. Oldu 900 manat. 900 manat. Birisi günü gündə 12-si gün orta. İkinci bölməyin üzböz rahat market var. Orada mən görüşürəm Rafiq tək, şəvəyyət maşında, mən ona 600 manatda pulu verirəm. Bu da olur 1500 manat pul. Bir neçə gün sonra mən digər bir işlə bağlı sabunçu rayonundan saxlanılıram. Saxlandıqda istintak getdiyi üçün mən həmin vaxt Rafiqlə telefon əlaqəsi saxlayıram olduğum Bakı istintak dəzidxanasından. Mən artıq dəzidə xahiş edirəm ki, mənim pulumu qaytarın. Rafiq gir, birinci, pulu qaytarmaqdan imtina edirlər. Mən onlara bildirirəm ki, mənim ailəm, qohumlarım və xəbər kanalları ilə birlikdə... Üzr istəyirəm, Əlvan Şükürov yazdı ki, bu nağıl danışır. Mən polisdə işləmişəm, belə şey olmuyor, baxır, yəni bu dərəcədə olmuyor. İndi sübutlar olmayıbsa, Əlvan müəllim, olmayıbsa, məhkəmə 6 dəfə əlində olur, indi orada məhkəmə qərarını oxumuşam. Bəli. Polislərin etirafı var orada, məhkəmə qərarında. Bəli, aparmışıq, pul almışıq, belə eləmişik, olunur.
Əgər adam narkotiklə tutsa, bu burada necə oturub onda? WhatsApp yazışmalar var. Hamısı bir-bir çıxardı, mən onların hamısına baxmışam. Hamısı da çıxardı, bir neçə vərəqlər. Polisin üz qarasıdır. Bu qurumların adını ləkələməkdən başqa onlar orada heç bir şey yaramırlar. Ancaq o şəxsi mənfəətdən güdürlər və dövlətlə vətəndaş arasında çox ciddi bir uçurum yaradırlar. Bu cür adamları ifşa edib uzaqlaşdırmaq lazımdır polis qurumlarından. Necə ki, bir xeylə uzaqlaşdırılır və onlardan nə qədəsi həbsxanlardadır bu günləri. Buyurun. Bundan sonra Rafiq geri puldan 800 manatını gecə saat 00:14 radələrində mart ayının əvvəlində mənim valideynimin bank kartına köçürdülər və qaytardı dələ 800 manatı. Bəli. Bəs mən artıq qaytarmıram. Artıq deyəndə ki, nazirliyə şikayətə gedirik sabah səhər, gecə ilə qaytarılır və burada da WhatsApp yazışmaları var və anamdan üzrxahlıq edirlər. Nə deyir? Oxu, xahiş edirəm, orada oxu. Orada da yazır ki, valideynim yazır, salam, pulu yönətmədiniz, hələ tapmamışam, tapıb atacam. Mehman Nəzərli yazır. Mehman Nəzərli yazır ki, nəyi demək istəyir? Pulu tək qaytarır, Rafiq kömək eləmir. Mehman Nəzərli valideynimə yazır. Mən kasıb adamam. Heç kimə demədən özüm tək canıma qarşılayıram. Amma siz məni şikayət eləməklə şantaj edirsiniz. Bu serjant deyir bunu. Bəli, serjant valideynimə deyir. Onda bu baş leytenant aldığı pulu sən qaytardır. Allah Allah. Amma siz məni şikayət eləməklə şantaj edirsiniz. Eləsəz, məni tutan olmayacaq. Əksinə, düşmən qazanacaq. Baxın, bir şey təhdid var, deyil burada? Təhdid edir valideyim ki, düşmən olacaq. Biləsiz, ya səbir edin, yarım saat, ya da gedin, harəsdəyirsiniz, şikayət edin, seçim azadlığı əlinizdədir. Bu da həmin polis əməkdaşından yarımdadır. Ya gözləcə yarım saatə pulu vururam da. Bəli. Valideynim gözləyir 800 manat bir vırıldar, bir həftə sonra 50 manat bir göndərir, bir tapa bilmirəm pul, 50 manatı bir həftə sonra yenə göndərir. 900 manat. Bəli. Mən artıq bununla bağlı Xəzər rayon prokurorluğuna şikayət edirəm. Şikayət edirəm 25 mayda Xəzər rayon prokurorluğunun müstəndiqi Heydər Həsənov Bakı İstintaq Təşkilatına gəlir, izahat alır. 28 mayda qeyri-formal izahatlar alınmaqla 3 gün ərzində cinayət işinin başlanması rədd olunur. Mən artıq bundan məhkəməyə şikayət verirəm. Şikayət verdikdən sonra 31 iyun tarixində həmin serjant, mehman və atası bizim qapımıza gedərək atamla görüşür, üzrxahlıq edib və mənim şikayətçi olmamağımı xahiş edirlər. Biz bununla razılaşmırıq. Bu vaxtdan o vaxta qədər ki, məhkəmə prokurorluğun qərarını qanunsuz və əsassız sayır. Yenidən prokurorluğa... Bir dəfə o tarixləri bir-bir deyin ki, bu tarixlərlə danışaq. Deməli, 28 may 2022-ci il tarixdə prokurorluq cinayət işinin başlanmasına rədd edir. Mən məhkəməyə müraciət edirəm. 19-9-cu ay 2022-ci il tarixdə Xəzər rayon məhkəməsinin hakimi Tərlan Əkbərov cinayət işinin başlanmasına rədd edilməsi haqqında prokurorluğun qərarını qanunsuz və əsassız sayaraq ləğv edir. Prokurorluq bu işdə hər hansısa bir maraqlara xidmət elədiyi üçün yenədən heç bir araşdırma aparılmadan, məhkəmə qərarını saymadan 31-10-cu ay 2022-ci il tarixdə bir daha təkrar cinayət işinin başlanmasını rədd edir. Kim verin, bu prokurorun gördüyü işlədir bulanamısınız? 17-1-ci ay 2023-cü il tarixdə yenidən məhkəmə ləğv edir həmin qərarı. Bu artıq ikinci dəfə. İkinci dəfə. Yenə də prokurorluğa dəfələrlə sübutların araşdırılması, danışıqlar, WhatsApp yazışmaları hər dəfə təqdim edirəm Baş Prokurorluq, Bakı Şəhər Prokurorluğu, Daxili İşlər Nazirliyi və bildirirəm ki, bu sübutları araşdırın siz. 31-01-2023-cü il tarixdə 3-cü dəfə rədd qərarı qəbul olunur, 19-4-cü ay 2023-cü il tarixdə yenidən məhkəmə qərarı ləğv edir. 19-5-ci ay 2023-cü il tarixdə yenidən rədd olunur, onu 10-cu ay 2023-cü il tarixdə yenidən məhkəmə qanunsuz sayır. 7-11-ci ay 2023-cü il tarixdə yenə prokurorluq qərarı rədd edir, 2-2-ci ay 2024-cü il tarixdə yenə də məhkəmə ləğv edir, 22-4-cü ay 2024-cü il tarixdə yenə də rədd edir və sabahki məhkəmə 17-sinə təyin olunub. Hakim ayın 3-ündə olan iclasımızda bildirdi ki, əgər eyni qərar qəbul ediblərsə, yenidən bunun ləğv ediləcək. Burada məsələ nədir? Polis əməkdaşları prokurorluqda izahat verərək göstərir ki, güya həmin pulu məndən, mənim valideynlərimdən, mənim barəmdə dələduzluqla bağlı şikayət olduğu üçün hər hansı bir zərər çəkmiş şəxsə ödənməsi üçün alınıb. Və zərər çəkmiş şəxsə bölməni tərk edib getdiyi üçün pul orada qalıb, bir ay sonra bizə qaytarıblar. Mən prokurorluğa bildirirəm ki, o zərər çəkmiş kimdirsə, üzə çıxartın.
Prokurorluq bu işi araşdırmır. Axı mənim valideynim gedir. Prokurorluq həm də telefon səslərini verir. Hamısını verirəm. Çağırıbdır. Bu qız, bəli. Bu danışan kimdir bu qız? Bəli. Hamısını təqdim edirəm. Axırda biz gedib ikinci polis bölməsinə belə bir məktub alırıq ki, mənim saxlanıldığım ikinci bölmə məktub verir. İcraatımızda olan şikayət ərizənizlə əlaqədar olaraq bildiririk ki, 1-1-2022-ci il tarixdən, yəni ilin əvvəlindən saxlanıldığım 12-2022-ci il tarixinə dək olan müddətdə barəmdə polis şöbəsinə hər hansı bir şikayət daxil olmayıb. Şikayət daxil olmayıb? Xeyr. Mən də prokurorluğa bu məktubu da təqdim edirəm ki, cavan müstəntiq, bax ki, mən barəmdə şikayət olmadığı halda polis necə bildirə bilər ki, pulu hansı zərər çəkmişə ödəmək üçün alınıb? Ödəmək üçün alıbsa, niyə verməyib? Heç olmasa üzdəşdirilməyib. Üzdəşdirilməyib. Heç kiminə üzdəşdirmə aparılmır. Prokurorluqdan bir dəfə gəliblər, bir dəfə izahat alıblar və davamlı gedir. Mən dəfələrlə məhkəməyə müraciət edərək, ardıcıl eyni qərarların qəbul edildiyi üçün xüsusi qərar çıxarılıb, baş prokurorluğa göndərilməsini istəyirəm. Bildirirəm ki, artıq müstəntiq və Xəzər rayon bu prokuroru, Fəxri Ələsgərov bu işə baxmır. Eyni qərarları qəbul edək, bu işi örtbasdır eləyib, polisləri cinayət məsuliyyətini azad etmək üçün müddətini ötməsinə gətirib çıxardırlar. Ancaq bu proses ləngidilir ki, müddət ötsün. Bəli. Bu müddət ötsə də, bu sən dayanmadan şikayət eləyirsən, bu müddət nəqinətə ötə bilər o? Məsələ də budur da. Mən hakimlərə hər dəfə məhkəmələrdə deyirəm, hakimlər isə bildirir ki... Niyə sən məsələn bu məhkəmənin qərarından artıq apellyasiya şikayət vermirsən ki, prokurordan apellyasiya məhkəmə bunu eləmək mümkün deyil? Verir, qüvvədə saxlayır. İndi məhkəmənin qərarını qüvvədə saxlayır, yoxsa... Bəli, birinci instansiyanın qərarını qüvvədə saxlayır ki... Apellyasiya məhkəməsi. Bəli, qoy elə Xəzər rayon prokurorluğunda baxılsın iş. Onda belə çıxır ki, məsələn, 3 nəfər girib otağa top atır. Bu top atır ona, o top atır, sən otaqda durursan belə. Polisi prokurorluğu müdafiə eləyir, prokurorluğu da məhkəmə müdafiə eləyir. Amma məhkəmə tam müdafiə eləmir, də? Tam müdafiə eləmir, qərarı qəbul edir ki, qanunsuzdur. Məhkəmə qorxduğumu da açıq aydın görsən ki, məhkəmə qorxur. Bəli. Məhkəmənin verdiyi qərarlara hörmətsizlik olunarsa, bu dövlətin adına verildiyi qərar olduğuna görə, hörmətsizlikdən orada hansısa bir cəza tədbiri görməlidir, prokurorluğu başı. Göndərilir bu prokurordan, respublika prokurorluğu. Bəli, tamam. İndi mən ayın 3-də olan iclasda Xəzər rayon məhkəməsində hakim Hüseyn Hüseynliyə bildirirəm ki, möhtərəm hakim, bundan öncəki məhkəmədə hakim bildirdi ki, İlham Cəfərzadə artıq 6-cı dəfədə eyni qərar qəbul edilərsə, məhkəmə tərəfindən xüsusi qərar qəbul olunub, baş prokurorluğa göndəriləcək ki, müstəntiq barəsində qanun müvafiq qaydada tədbir görülsün. Bu qədər mürtəbər sübutlar ola-ola bu iş gizlədilir. Ayın 3-də olan məhkəmədə hakim Hüseyn Hüseynli açıq-aşkar mənə bildirdi ki, mən elə bir qərar qəbul etməyəcəm, müstəntiqi çağıracam, yenə də başa salacam ki, baxsın. Deyirəm ki, 2 aydır bu artıq eyni qərarlar qəbul edib, siz nəyi başa salacaqsınız olaraq və siz niyə bu qərarı qəbul etmək istəmirsiniz? Halbuki prosesual məcəllədə də göstərilir ki, belə hallara yol verildiyi halda müstəntiq barəsində xüsusi qərar qəbul edilib, Respublika Baş Prokurorluğuna göndərilməli və tədbir görülməli. Lakin məhkəmədə yalnız və yalnız qərarı ləğv etməklə işini bitmiş hesab eləyir. Artıq 2 il yarımdır. Bəs onda bu məhkəmə qərarının nə mənası var? Heç bir. Məhkəmə ləğv edir. Əgər hakim özünü hörmət eləmirsə, Xəzər rayon ən azından o məhkəməsinin sədri, o adam özünü hörmət eləməlidir. Özünü hörmət eləmirsə, dövlətə hörmət eləməlidir. Çünki verdiyi qərar dövlətin qərarıdır. Bəli. Bu mənim dədəmin adından vermiş ki, mənim adımdan vermiş ki, bu dədəsinin də adından vermir. Bu qərarı verir dövlətin adından. O da cəhd var, bəli. Möhür var. Bəli. Yəni, böyle bir zarafat bir şey deyil ki bu. Tamamilə doğrudur. Sadəcə olaraq, məhkəmə bu qərarı qəbul etmək istəmir, qonşuluğunda yerləşən prokurorluğu ələ vermək istəmir, prokurorluğun tərəfini saxlayır. Hal-hazırda da mən inanıram ki, 17-sində sabahları məhkəmədə qərar qəbul olunsa... 7-ci dəfə. Bəli, qərar qəbul olunsa. Bəli, hakim deyib ki, əgər eyni qərar qəbul olunubsa, yenə də ləğv eləyəcəm. Ləğv etməklə də iş bitmir axı. 2 il yarımda artıq bu çəkişmə gedir. Ləğv edib göndərəcək təzədən yenə prokurorluğa. Yenə Xəzər rayon prokurorluğuna. Yenə də yenə qərar qəbul olunacaq. 2022-ci ildən sən 2024-cü ildə prokuror məhkəmə prokuror. Nə gözəl, nə gözəl. Bəli, ancaq bunların arasında çəkişmə gedir. Çox maraqlıdır ki, mən prokurorluğa məhkəmə iclas zalında sual verirəm ki, siz izahat alanda polis bildirir ki, məndən aldığı pulu zərər çəkmiş şəxs ödəmək üçün alınıb və mənim əlimdə məktub var ki, mənim barəmdə heç bir şikayət olmadığı halda polis bölməsində gətirilib məndən pul alınıb. Prokurorluq buna cavab vermir, hakim də buna göz yumur.
Və bir də maraqlı mən bir məhkəmə qərarında bir şey oxudum. Şəhət əzası sonradan yazdılar ki, sonra bəlidir ya. Sonradan gülüs bir şey desəm ki, onun tarixində mən saxlanılıram. Onunda adam saxlanılır. Saxlanılıram. Onunda. 14 gün sonra ya, sonrakı müddətə göstərilər ki, mənim barəmdə şikayətçi olub. Bana, benim adam, şikayət var. Adamı həbs ediblər. Ayın fevral ayının 10-unda ki, sənin haqqında şikayət var. Amma şikayəti sonra görür, qaçıb şikayəti salıblar. Ayın fevralın 24-nə. Beləcə ki, polis əməkdaşları, prokurorluq orqan əməkdaşları baxıcıdırlar. Kimin şikayət eləyəcəyini 10 gün, 14 gün əvvəlcədən bilirlər. Ki, məsələn, Flankəs Flankəsinin haqqında şikayət edir. Ona görə də qabaqlayıcı tədbir görüb, vətəndaşı dərhal götürürlər. Deyirlər ki, 14 gün sonra sənin haqqında şikayət olacaqdır. Biz bunu bilirik. Əm mən başım söhür, bura nə vaxtdan çör numaqiyyana məşğul olurlar. Ancaq sağ olsunlar ki, məktub, belə bir məktub da verirlər ki, saxladığım tarixdə şikayət olmayıb. Bu məktubu da verməyi unutmurlar. O, hansısa dəyərli qardaş bildirir ki, polisdə işləmişəm, belə bir hal yoxdur. Burada yetəri qədər sübut var, məhkəmə qərarlarımız var əlimizdə, ləğv olma-olma gedir. Və hətta burada belə bir nüans da göstərilir ki, prokurorluq qarşısında məhkəmədən polis pul almaqda polis əməliyyatçısı. Səlahiyyətli deyil. Prokurorluqsa buna göz yumur. Yəni ondan dediyi kimi olsa, şikayətçinin pulunu alıb vermək istəyirsə, o polisin səlahiyyətində deyil, əməliyyatçının səlahiyyətində deyil. Ya təhqiqatçı olmalı idi, ya müfəndiq olmalı idi. Amma məhkəmə də göstərir ki, əməliyyatçının göründüyü kimi polis əməkdaşları həqiqətən Nizaməddin Cabbarovdan pul aldıqlarını təsdiqləsələr də məhkəmə qərarında yazılır. Bəli. Baxın. Araşdırma zamanı Nizaməddin Cabbarovun hansı səbəbdən onu 2-ci 2022-ci il tarixdə polis şöbəsinə gətirildiyi, bunun hansı formada rəsmiləşdirildiyi, polis şöbəsinə Nizaməddin Cabbarovun gətirilməsi ilə bağlı hər hansı bir qeydiyyatın aparılıb-aparılmadığı, ümumiyyətlə polis əməliyyatçılarının hansı səlahiyyətlə dəymiş zərəri qəbul etmələri, bunu hansı formada rəsmiləşdirmələri, Nizaməddin Cabbarovun polis əməkdaşlarına verdiyi pulu vaxtdan tutulduğu vaxta qədər barəsində hər hansı bir şikayət olunub-olunmaması araşdırılmamışdı. 2-2 aydır prokurorluq hələ də başa düşmür ki, polis yalan izahat verir məhkəmə yalnız və yalnız bir dənə qərar qəbul etməklə öz işini bitmiş bilir ki, prokurorluq qanunsuz və əsasız qərar qəbul edir. Mən Xəzər rayon məhkəməsinə inanıram. İnanıram ki, sabahla ədalətli qərar qəbul edilməsi ilə bərabər. İnandırır, inanmaq nə verir ki? Bax, inandırır, sabah qərarı yenə həmən aldı 7-ci qərar. Bu nə məqsəb olacaq ki? Çox maraqlı tərəfdə, burada dəyişilən heç nə yoxdur. Az sonra, qısa müddət, bir həftə, iki həftə sonra material gedib tezdən prokurorluğa qayıdan kimi, prokurorluq yenə də eyni qərarı qəbul edir. Bilirsən də bunu niyə belə edirlər? Səni bezdirmək üçün edirlər. Əlbəttə ki. Ki, ya sən yorulasan. Ancaq mən də bezmirəm. Bezmirəsən. Təsirlər olsun ki, mən də bezmirəm. Dayanmadan fəaliyyətdəyəm. Dayanmadan da mən bunun sonuna qədər dirəniş edib gedəcəm. Hətta indi. Bir dənə nömrə götürürlər, qarmaq da atırlar. Bəli. Tutdu. Bəli. Tutdu vətəndaşın beli qırıldı. Bəli. İndi bu daha tam təsir olubdur. İlişib. Bunlar özləri ilişib. Bəli. Mən hətta dəfələrlə prokurorluğa da məlumat göndərdim ki, əyib yoxdur. Eləyiblər bu səhvi. Mənim qalıq 600 manatımı qaytarsınlar. Mən şikayətimi çəkirəm də geri. Buna da göz yumuram. Ancaq prokurorluq bu işdə öz maraqlarını qoruyub, mənim pulumu qaytartdırmamaq üçün bir şey rədd qərarı qəbul etməklə işi bitmişdir. İndi maraqlıdır, burada 800 manatı qaytarsaydılar da, bu şikayət bəlkə də olmayacaq, deyiləmi? Bəli, 600 qalmışdı, o qədər. 600 manatı dala qaytarsaydılar, mən bağlayacaqdım. Bu rəzalət də baş verməyəcəkdir, amma əslində baxsan, qaytarmamaqları çox yaxşı olub ki. Bəli, bu söhbət açılıb. Bu söhbət açılıb. Bəli. Çünki bunlar səndən başqa gedəcəkdir, sənin acığı başqasından çıxacaqdır. Əlbəttə. Ondan 1500 alacaqlar oranla, bu dəfə 3000 alacaqdır heysinə. Bəli. Bəzi adamlar var ya, deyir ki, mən əsəbləşəndə çox çörək yeyirəm ha. Bəli, bəli. Bu da, bunlar da bu polislərimiz də bizim o cür alacaqdır. Əsəbləşəcəkdir, başqasının yer tutacaqdır, ondan 2 qat, 3 qat alacaqdır. Dərisinə saman təpəcəkdir, birinin yox, bəlkə də 15-inin başına oynatacaqdır. Bəlkə də bu günə də açmaqda davam edirlər. O, bu da var. Mən dəfələrlə də baş prokurorluğa və İstintaqa Nəzarət İdarəsinin rəisinə, müavinlərlə yüzlərlə məktub yazıram ki, bu iş nəzarətə götürülsün. Sadə bir məktub gəlir ki, bu iş nəzarətdədir. Nəzarətdə olmağına baxmayaraq, hakimin də göstərdiyi kimi təqdim olunan sübutlar ümumiyyətlə öz əksini qərarda tapmır. Nədirsə bu prokurorluq, nə eləmək istəyirsə bilinmir. Hər dəfəsində də bu süründürməsiyə yol verir, 2-2 ayda artıq çəkişmə gedir. İnşallah ki, sabah da mənim xeyrimə yenidən
Məhkəmə yenə qərar qəbul edəcək. Mən sabah mənə neçədən də məhkəmə? Sabahları inşallah ki. Bu da Əlvan Şükürov bayaq yazmış ki, nağıl danışır. İndi yazır ki, mən nağıl danışır dediyimə görə üzr istəyirəm. Mən yəni bilmirdim belə, amma prokuror deyə prezident prokuror ləğv eləməli prokurorluğunu və dama göndərməlidir. Bəli, 14:00-da sabahları hakim Hüseyin Hüseynlidədir. Dəvətlisiniz, gəlib belə bir şov proqramla tanış ola bilərsiniz. Yəni ki, 6 dəfə artıq 7-ciyə keçən bir prokurorluğu qərarını qanunsuz və əsassız hesab elətdirib, nəticə prokurorluqda polisin xeyrinə olsa da belə məhkəmə məni haqq sayır, haqq sayır və prokurorluğun qərarlarını qanunsuz sayır. İnanıram ki, sabahları həmin müstəntiq də gəlib mənim suallarıma cavab verməyə çalışsa, gözəl olacaq. Lakin cavab verə bilmir. Mən xahiş edirəm ki, yəni ki, baş prokurorluq, Xəzər rayon prokuroru, Bakı şəhər prokuroru bu işi nəzarətə götürsün, haqsızlığa göz yummasın. Çünki belə polislərimiz Daxili İşlər Nazirliyinin adına ləkədir. Polislərimiz daim vətəndaşları, cinayətkarları, cinayətlərin qarşısını almaqla düzgün bir istiqamətdə işlər aparırlarsa, belə bir polislərin isə vətəndaşlara qarşı elədiyi qanunsuz əməllərə də prokurorluq orqanı göz yummamalıdır. Heç polis özü də göz yummamalıdır. Bəli, nə nazirlik, nə o, bəli. O, əslində, ölkədə böyük mühafizə orqanları olmasa, çox ciddi proseslər baş verir. Bəli, tamamilə doğrudur. Tamamilə doğrudur. Onda olsa, bir qoymazlar adam bir saat öz evində otsun, he? Tamamilə doğrudur. Elə şeylərlə mən rast gəlirəm ki, bir şəbəkə var, cinayətçi şəbəkə var. Bəli. Onlar polisdən, prokurordan, nə bilim, DTX-dan, obsindən qorxurlar. Bunların qorxusu olmasa, dövlətdən, hökumətdən qorxurlar. Bu millətin çəkib ağzından ciyarını çıxadırlar, ürəyini çıxadırlar ağzından. Əlbəttə ki. Amma bu cür adamlar da var ki, gəlirlər, məsələn, polisində, prokurorun da, obsindən, bu obsindən var. Adına xələl gətirirlər, onu həmin qurumlar ləkəliyirlər. Və qurumun adını, nüfuzluğunu tamamilə yerdən yerə vurub, heç eləyik qoyurlar ora. Ona görə də cəmaat arasında bu qurumlara olan etimad sıfıra gəlir düşür. Mən hətta məcbur qalıb baş prokurora rəsmi qədədə müraciət eləyərək Xəzər rayon prokurorluğunun müstəntiqinin və ibtidai prosesual araşdırmaya nəzarət eləyən prokurorun psixi ekspertizadan keçirilməsini xahiş etdim ki, yəni sağlam düşüncəli bir prokurorluğa əməkdaşı belə bir qanunsuzluğa göz yuma bilməz. Lakin baş müstəntiq və rayon prokurorunun psixiatrik ekspertizadan keçirilməsini istədim baş prokurorluqdan ki, sağlam düşüncəli bir prokurorluq əməkdaşı bu sübutlar qarşısında 6 dəfə məhkəmə qanunu qaydı qaldı. Xəzər prokurorun özü ilə görüşübsünüz? Xeyr. Niyə görüşüb? Bəlkə prokurorla görüşsəz bu məsələ həll olacaqdı? Qəbula buraxmırlar. Müstəntiqə yönəltirlər. Qapıdan, oradan, polisdən yalnız və yalnız müstəntiqə yönəltirlər. Həmin işi icra edən müstəntiq. Qəbul etmirlər. Yəni bir yol tapıb sən prokurorla görüşə bilmirsən? Bir o qalıb ki, mikrofon kolonka qoyum. Elə mikrofon kolonkanı götürdüm, prokurorun qabağını prokurorla görüşsəm. Bəli, çıx eləyim. Qəbul etmir. Gedirəm. Bir qərarı mən gücündən alıram. Mən sizə bir şey deyim. Məsələn, bizim bir işimiz var idi. Şikayətçi gəlmişdi. Müstəntiq o işi ləğv eləmişdi. Mən getdim, Xətai rayon prokurorla görüşdüm. Onda da prokuror məni qəbul eləmədi. Qışqırıq dağı uçuş aldım aşağıda. Axıda dedi ki, prokuror səni qəbul edəcək. Görüşdüm prokurorla. Dedi, nə məsələdir? Dedim, belədir vəziyyət. Müstəntiqi çağırdı, müstəntiq gəldi. Dedim, nə məsələdir? Müstəntiq başladı, tamam öz bildiyi kimi, nə deyir ki, fırlayıb, o düzə təqdim eləmə. Dedim, mən saxla, bu belə də belə axı. Bəli. Sən nə baş verdi sonra? Prokuror dedi, sən neyin isə? Müstəntiqə dedi. Dedi, sən gözün görə-görə ki, burada cinayət var. Sən bunu nədən mülkiyə çevirirsən, göndərsən ki, vətəndaş geçsin, nə bilir, onu eləsin, bunu eləsin. Dərhal tapşırıq verdi, saat gün orta saat 2, mən saat 11-12 yasıydı girdim, saat 2-də atıb cinayətçini qaldırdılar. Yəni, belə şeylər olur, məsələn, prokurorların da xəbəri olmur, polis rəislərinin də xəbəri olmur, düzdür, onların içində olan prokurorun da xəbəri olan işləri var, rəisinin də xəbəri olmur, kəmənin də xəbəri olmur. Amma bəzi hallarda, bəlkə də bir çox hallarda onların xəbəri olmur. Çünki aşağıdakı həm öz mənəfiyyini qorumaq üçün, həm qarşısındakını soyub, soğana çevirmək üçün müxtəlif cür fırfırıldaqlara əl atır və çox rahat şəkildə də buna nail olur, səni oraya bıraxmamaqla. Sən prokurorla görüşsən, bəlkə də sənin məsələni çoxdan həll edir. Bəlkə də. İş burasındadır ki, baş prokurorluğa da dəfələrlə müraciət olunur, gedilir, gəlinir, heç bir əhəmiyyət verilmir. Göndərilir hamısı Xəzər rayon prokurorluğuna. Qanunvericilikdə də belə bir şey var ki, prosesual məcəllədə.
şikayət verilmiş quruma göndərilməsi yol verilməzdir. Lakin Xəzər rayon prokurorluğu barədə baş prokurorluğa, Bakı şəhər prokurorluğuna dəfələrlə şikayət versəm də yuxarı instansiyalarda yenidən bu işi baxılması üçün Xəzər rayon prokurorluğuna göndərir. Halbuki bu qanunvericilikdə yol verilməzdir. Mən bu ilə bağlı dəfələrlə müraciət edirdim. Alınsın Xəzər rayon prokurorluğuna, verilsin digər bir prokurorluğa. Lakin olunmur. Çox maraqlıdır ki, bu işin arxasında kim dayanır, necə dayanır? Çox güclü qüvvədir, yəqin ki. Ona görə də bu işi belə bağlamaq istəyirlər. Ancaq mən də bu işi belə qoyan deyiləm. Sabahları məhkəmədən sonra dərhal prokurorun qəbuluna gedəcəm, baş prokurorluğa gedəcəm, Bakı şəhər prokurorluğuna gedəcəm ki, bu iş araşdırılsın. Çünki 7 dəfə bir qərarın qanunsuz sayılması prokurorluq üçün ləkədir. Ləkədir. Çünki aciz ləkədir ha. Yəni bunu bəli, söz xatirinə yox ha. Bəli. Gerçəkdən də rəsmi dövlət adından qəbul olunmuş hüququnə əlaqəsi yoxdur. Məhkəmə qərarında da göstərilir ki, dəfələrlə qanunsuz və əsassız sayılmaqla ləğv olunur. Yəni gör nə qədər prokurorluq orqanı bir vətəndaş qarşısında acizdir ki, əsaslı qanuni və qərar qəbul edə bilmir ki, məhkəmə onu ləğv etməsin. Hər bir halda prokurorluq orqanı düzgün işləməlidir. Polisdir deyə onun ərazisində ona bağlı qurumdur deyənə onun tərəfini saxlamalı deyil. Çox sağ olun, Allah sizdən razı olsun, var olun.